Oğlan Əşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 60, sual 6. Bu sualımız şifrəli əməllər mövzusuna aiddir. Biz görürük ki, bizə iki əməl verilmişdir. Birinci əməlimiz bölmə, ikinci əməlimiz vurma əməlidir. Biz əvvəlcə bölmə əməlimizi yerinə yetirməli, şəkillərin yerinə uyğun gələn ədədləri tapmalı, daha sonra bu ədədləri ikinci əməlimizdə, yəni vurma əməlində müvafiq olaraq şəkillərin yerinə yerləşdirib, sualımızın nəyə bərabər olduğunu tapmalıyıq. Bölmə əməlimizə nəzər salaq. Biz görürük ki, bölünənimizdə məhçul ədədlər var, yəni minlik və onluq mərtəbə vahidləri məlum deyil, bölənimiz məlum deyil və qismətimizdə onluq mərtəbə vahidi məlum deyil. Biz əvvəlcə buna diqqət etməliyik ki, qismətimizdəki ilk ədədi bölənimizə vurub 24 ədədini almışıq. Deməli, buradakı ədədimiz 6-dır. 4 vur 6, 24-ə bərabər olub. Daha sonra yuxarıdakı ədəddən 24-ü çıxıb 1 almışıq. Deməli, burada 25 ədədi mövcuddur. Və bu şəklin yerinə 2 ədədini yazdığımız üçün digər eyni şəkillərin yerinə də 2 ədədini yazmalıyıq. Və indi ədədlərimizin düzgünlüyünü yoxlayaq. 25 böl 6, 4. 4 vur 6, 24. 25 çıx 24, 1. Yuxarıdakı 2-ni aşağıya gətiririk. 12 böl 6, 2. 2 vur 6, 12. 12 çıx 12, 0. Yuxarıdakı 6-ını aşağıya gətiririk. 6 böl 6, 1. 1 vur 6, 6. 6 çıx 6, 0-a bərabər oldu. İndi isə ədədlərimizi digər əməlimizdə, yəni vurma əməlində şəkillərin yerinə yerləşdiririk və sualımızı tapırıq. Birinci şəklin yerinə 6, ikinci şəklin yerinə 2 ədədini qoyuruq. Əməlimiz bu şəkildə olacaq. 6 vur 2 bərabərdir 12. Sualımız 12-yə bərabərdir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.